Salam əziz izleyicilər. Bu videoda 20 may 2023-cü il tarixində keçirilən fənn müsabiqəsi 7-ci sinifə aid olan fizika suallarının izahını verəcəm. Başlıqdan da gördüyünüz kimi bu yarımfinal turnayid fizika suallarının izahıdır. Bundan əvvəl 1-ci tur ayid fizika suallarının həmçinin əvvəlki illərdə keçirilən fənn müsabiqəsinə müsabiqəsinə aid olan fizika suallarının izahını sizinlə paylaşmışam. Burda da həm təhlilin, həm də izahın verəcəm. Ona görə də final mərhələsinə hazırlaşanlar da bunu mütləq izləsinlər. Hər birinizə uğurlar. 1-ci sual. Newton bölünsün paskal hansı fiziki kəmiyyətin vahidinə uyğundur? Bunu olduğu kimi bura köçürürəm. Newton bölünsün paskal və Newtonu olduğu kimi saxlayıb paskalın yerinə Newton bölək kvadrat metr yazıram. Burdan Newton vurulsun məxrəc tərsinə dönür. Nyutonlar ixtisarcından da qalır kvadrat metr. Yəni sahənin vahididir. Burda niyə paskalın yerinə nyuton bölək kvadrat metr yazdım? Çünki təzyiqin düsturunu xatırlasaq P bərabərdir F bölünsün S-dir. Təzyiqin vahidi paskaldır. Yəni paskal bərabərdir nyuton bölək kvadrat metrə. Bir də burada yuxarıda bir şeyi yada saxlayaq. J-ni 10 götürəcəyini hesablamalarda, suyun da sıxlığının 1 qram bölək santimetr kubu və yaxud da ki 1000 kq/m3. 2-ci sual. Kub şəklində bir cins K və L cisimləri verilmişdir. K cisminin kütləsi L cisminin kütləsindən 2 dəfə çoxdur. Bunu bu şəkildə qeyd edim: mK = 2mL. Və ρK/ρL nisbəti istənir. Burdan mK-nın əvəzinə yazıram r k vurulsun v k çünki m bərabərdir r v düsturudur bərabərdir 2 r l bölünsün m ya daha doğrusu v l və kubun həcm düsturunu bilirik ki a kubu ilə yəni tilin kubu ilə tapılır ona görə v k bərabərdir a kubuna v l bərabərdir 2-nin kubu verir 8 a kubu gətirib bu əvəzləmələri yerinə yazıram Yəni R ka galsın yerində, V ka-nın yerinə A kubu bərabərdir 2 R L qalır yerində vurulsun 8 A kubuna. İki tərəfdən A kublarını ixtisara aparsam, burdan 2 * 8-ə vurduqda 16, yəni R ka bərabərdir 16 R L. K-nın sıxlığı L-in sıxlığından 16 dəfə çoxdur və bizdən də Rk bölünsün RL istədiyinə görə Rk-nın yerinə 16 RL yazırıq bölünsün RL nisbət verir 16 A variantı. Burda səs məsələn bunu çub başlanışda değildiyi üçün ki K-nın kütləsi 2 dəfə çoxdur belə yazdım. MK bərabər 2 ML-ə və M də bərabər RV düsturunu nəzərə aldım. Bu sıxlığın düsturundan alınır. M, K'nın yerine Ro, K, V, K. M, L'in yerine ise R, L, V, L yazdık. Eğer küre verseydi 3'te 4 PR kubu ile yazardı. Yani radiustan kubik aslı olardı. Burada kub verdiğine göre kubun da tilinden kubik aslıdır. Yani kubun hacim düsturu V beraberdi. A kubudur. Üçüncü sual. Bu 3 tipli suallar çox önəmlidir. Əsas ona görə ki, çevirmə etmədən yazmasaz, cavab ala bilməyəsiz. 1-ci şərt çevirmə etməkdir. Sürəti 72 km/saatdır. Burdan V = 72 km/saat. Ya bunu 18-ə 5-ə vurursunuz, ya da ki, 72-ni yerində saxlayıb kilometrin yerinə mm, saatin yerinə 3600 saniyə İki sıfırı buradan apardıq. 720-ni 36-ya böləndə 20. 20 m/s sürətdir. Və təcil 4 m/s²-dir. Saniyə, saniyə kvadratıdır. Deyir yavaşlayaraq dayanır. Dayanana qədər getdiyi yolu hesablayın. Dayanana qədər getdiyi yolu tapanda S = V0² / 2a. Kəmetləri yerinə yazırıq. V0 20-dir. Kvadratı 400 / 2 * 4. Yəni 8 cavab 50 metr. Bu düsturu bilməyənlər bunu başqa üsullarla da həll edə bilərlər. Tormoz müddətini taparlar, yəni neçə saniyə dayanarlar. T-ni tapanda V0 bölünsün A, yəni 72, daha doğrusu 20 bölünsün 4 bərabərdir 5-ə. Və tormoz yolunu tapanda S bərabərdir V0 T bölünsün 2. -ə. Yəni 20 vurulsun 5 bölünsün 2. Bu da verir 50 metr. Bu da üsullardan biridir. Fiqurun sahə məsələsi ilə həll olunan bir şeydir. Çünki yavaşlayan hərəkətdə v qrafiki, yəni sürət bir nöqtədən başlayır, azalır və burada da dayanana qədər getdiyi yol bu üçbucağın sahəsidir. Yəni v0 t bölünsün 2. 4-cü sual Uzunluqları və sürətləri şəkləkdəki kimi olan A və B qatarları eyni istiqamətdə hərəkət edirlər. A qatarı B qatarını tam ötüb keçənə qədər nə qədər məsafə qət edərlər? Birincisi, burada eyni istiqamətdə getdiklərinə görə VAB-ni tapanda VA - VB, yəni eyni olanda sürətlər çıxılır. 40-dan 10-u çıxdıq 30'dur. Və ümumi uzunluqların toplasaq, çünki A B-ni keçmək üçün həm öz uzunluğu boyda Uzun, həm də L qatarının L qatarının uzunluğu qədər yol getməlidir. Daha doğrusu B qatarının. Ona görə uzunluqları toplasaq LA + LB = 70 + 20 90 metr. Yəni AB-ni tamamilə keçmək üçün 90 metr yol getməlidir. 90 metri neçə saniyə getdiyini tapanda T = LA + LB / 30 90 bölünsün 30 cavab olur 3 saniyə. A 3 saniyə B-nin yanından keçəcək. Və ötüb keçənə qədər getdiyi yolu tapanda burdan SA bərabərdir VA vurulsun T. Yəni 40 vurulsun 3 cavab 120 metr. A variantı Yəni eyni istiqamətdə olduqları üçün sürətlər çıxıldı. Yanından keçmək üçün ikisinin uzunluğuna bərabər məsafə getməlidir. Bundan sonra müddəti tapdıq ki, 3 saniyə yanından keçir. Bu 4-cü sualın izahıdır. Və 3 saniyə A qatarının getdiyi yol 120 metrə bərabərdir, çünki sürəti 40 metr/saniyədir. 5-ci sual. Şəkildəki 13 kq kütləli arabacıq və 2 kq kütlədicisindən ibarət sistem 60 N qüvvənin təsiri ilə hərəkət etdirilir. İpdəki gərilmə qüvvəsini hesablayın. Gərilməni tapmaq üçün emə təsir edən kiçik emə təsirdən qüvvəni tapmalıyıq. Öncə, əgər cisimlər bir sistemə məlecət edirsə, onların təcilini tapanda Newton 2-ci qanununa görə a = F/m. Mən burada m yazsam qarışıq olar, m/m yazıram. Yəni ümumi kütlə. O zaman 60 bölünsün 13 üslə 2 60-ı 15-ə böldük, cavab oldu 4. Təcil 4-dür. Kiçik m təsirdən qüvvəni tapanda F kiçik m yazıram burdan bərabərdir m vurulsun a, yəni 4 vurulsun 2 8 N. Çünki burada <coughs> qüvvə ikisinin bir yerdə dartır, ikisinə də təcil verir və biz cismi irəli dartanda üstdəki cisim ətalətə görə geri istiqamətdə dartılır. Bu burada bir dartı qüvvəsi. Yəni gərilmə qüvvəsi yaradır. Çünki emə təsirindən qüvvə 8-dir. Digər hissəsi, yəni 60 N-un 8 N-u emə təsir edir. Digər hissə dediyim 52 N-u isə, yəni 12 x 13 x 4-ü 52 N-u isə böyəyə mə təsir edir. Ona görə burda ipdə yaranan gərilmə qüvvəsi elə F kiçiyə bərabərdir, yəni 8 N-dur. 6. Bu da əhəmiyyətli suallardan biridir. Üfüqi müstəvidə sükunətdə olan cisim sətlə paralel yönəlmiş F qüvvəsinin təsir edir. Və zaman keçdikcə qüvvənin qiyməti artır. Cismin təcil qüvvə qrafiki şəkildə çikimidirsə cismin kütləsini hesablayın. Öncə bu qrafikdə başlanğıca baxırıq ki, 20 N-a qədər cisim hərəkət etməyib, yəni təcil yaranmayıb, sükunətdədir. Və bu sükunət sürtünmənin ən böyük qiymətidir. Çünki sükunət sürtünmə maks qiyməti sürüşmə sürtünmə qüvvəsinə bərabərdir. Bu səbəbdən qrafika əsasən F sürtünmənin 20 olduğunu qeyd edirik. Sürtünmə 20 N oldu və əvəzlayıcı qüvvə isə burdan diqqət eləsəz daha doğrusu F qüvvətçi artıq qüvvəsi isə F artı bərabərdir 40 N-dur. Təcil 5-dir. Newton 2-ci qanuna görə a = F əvəzlayıcı bölünsün m. Burdan da m-i tapsaq kütləni F əvəzlayıcı bölünsün a. Əvəzlayıcıni tapanda F artı çıxılsın F sürtünmə bölünsün a kəmetləri yerinə qoyuruq. Dartı 40, sürtünmə 20 bölünsün 5. 20-ni 5-ə böləndə 4 kq. Bu qrafikdə önəmli olan odur ki, 20-dən sonra təcil yaranmağa başlayıb, yəni 20-yə qədər sükunətdədir. Ona görə sükunət sürtünmə qüvvəsini 20 götürdük və daha düzü sürüşmə sürtünmə qüvvəsini. Normalda sürüşmə sürtünmə qüvvəsinin düsturu μmJ-dir. Sadəcə burada kütlə olmadığına görə qrafikdə başlanğıc nöqtə Yəni sürtünətsürtünmənin ən böyük qiymətini sürüşmə sürtünməyə bərabər götürürük. Cismə 20 N sürtünmə 40 N darti təsir edir və əvəzləyici qüvvəni tapanda böyükdən kiçəyi çıxırıq, 40-dan 20-ni çıxırıq, 20. 20-ni də 5-ə bölürük, kütləsi 4 kq-a bərabərdir. 7 sevrəcə bərabərsürətli hərəkət edən cisim dördmə tezliyi sırtamızda 25 saniyədir. Saat əqrəbi istiqamətində hərəkət edən maddə nöqtə v=0 anında k nöqtəsindən keçir. 17-ci saniyənin sonunda cismin xətti sürətini istiqamətini müəyyən edin. Burada tezliyin düsturunu yazsaq, deməli n = böyəni bölünsün t-dir. Bu düsturdan n-i tapsaq, n = kiçik y vurulsun t. -di. Yəni 17 vurulsun 0.25 və yaxud 17 vurulsun 1/4. Bu da 17-ni 4-ə böləndə verir 4 tam 1/4. Yəni 4 tam dövr edib və 1/4 gəlib. Burdan K nöqtəsindən başlayıb, çünki deyir K nöqtəsindən keçəndən sonra 1 dövr elədi, ikinci dövr elədi, üçüncü və dördüncü dövr. 4/1 etdikdən sonra 1/4-ə qədər irəli gedib sağdəqrib istiqamətlə gedir. N nöqtəsinə gəlib, N nöqtəsində də sürət olur sağ tərəfə. Yəni B variantı. Və ya xoş istəsəz bunu belə tapa bilərsiz. Öncə periodu taparsınız. Period 1/N-dir. Yəni 1/0.25 bu verir 4 saniyə. Periodu 4 saniyədir və 17 saniyə olduğuna görə 16 saniyədə 4 tam dövr edəcək və 1 saniyədə dörddə biri qədər gedir. Çünki periodu 4düysə hər hissə dörddə bir gedir. Ona görə 17-ci saniyənin sonunda olacaq n nöqtəsində. sağa doğru istiqamətdə hərəkət edir və n-da da sürət sağ tərəfə yönələcək. Təcil soruşsaydı aşağıyadı, yəni d variantı. Mərkəzə doğru 8. A nöqtəsində 9m kütləli planetin qravitasiyasının intensivliyi JA, B-nin B nöqtəsində 2m kütləli planetin qravitasiyasının intensivliyi isə JB-dir. A/B nisbətini hesablayın. Öncə bunların qiymətlərini yazsaq, deməli JA-nı yazsaq, bu J vurulsun kütlə 9m bölünsün burdan A nöqtəsinə qədər məsafiyə baxsaq 3r-dir. 3r-in kvadratı 9r kvadratı. Bu da verir jm/r kvadratı bərabə, J, bərabər ja-nın ifadəsidir. Əlavə bərabər qoymayım, elə bu şəkildə. jb-ni tapsaq, yəni b nöqtəsindəki hesablasaq, jb bərabər bölüşə yerində m-in yerinə 2m, məxrəcə isə artıq rr, yəni 2r 4r kvadratı, bu isə olur jm/ 2r kvadratı. Müqayisədən görürük ki, JA = 2JB. -yə. Yəni A adlıçı qravitasiyasının intensivliyi B-dən 2 dəfə çoxdur. Ona görə JA/JB nisbəti istəyirsə, burdan JA-nın yerinə 2JB yazsaq, JB də burdadır. İqtiṣar gedir, cavab qalır 2. Həm başdan niyə bu düsturları istifadə etdim? Çünki qravitasiya səsinin intensivlik düsturu J = kiçik J = böyük J şey / m bölünsün r kvadratıdır. Əgər müəyyən bir məsafə varsa, burada planetin səthindən bir məsafə verib, o zaman bunu yazırıq r üstəgəl h-ın kvadratı. Ona görə birinci də A nöqtəsinə qədər məsafəni 3r er götürdüm, 2r er burdan, 1r er burdan. İkincidə məsafəni 2r iki er götürdüm, 1r er burda, 1r er də burda. Və hərəsinin də kütləsi ayrı-ayrıdır. Birincinin kütləsi 9m-dir, ikincinin kütləsi isə 2m. Hesablamadan gördük ki AB-dən 2 dəfə çoxdur, ona görə JA bölünsün JB 2-yə bərabərdir. 9. Çəkisi çəkisi P olan bərabər bölcülü bir cins çubuğun sol ucundan 3P çəkili yük asılmışdır. Çubuğun üfüqi vəziyyətdə tarazlıqda qalması üçün 2P şəkilcili cisim hansı nöqtədən asılmalıdır? Bu momentlər qaydasına əsaslanır. Yəni sol tərəftəki moment sağdakı momentə bərabər olmalıdır. Ya yəni, da sağ dəqiqəb istiqamətində fırladan moment əksinə fırladan momentə bərabər olmalıdır. Öncə bunun ağırlıq mərkəzini qeyd edirik. Ümumi sayısız 8 dama var. Yəni ağırlıq mərkəzi tam ortaya düşür. Buna görə buradan tətbiq olunur P. Və hər birinin ayrı-ayrıqda qollarını qeyd edək. Hələ ki, deməli 3P-nin qolu 3'dür. Burdan dayaqa qədər məsafədən gedir söhbət. P-nin qolu 2-dir. Burdan üzr istəyirəm, 1-dir. Və 2P-nin qolunu bilmirik. Amma sağ tərəfdən asacağımız dəyiqdir, çünki solda daha çoxdur. Və momentlər qaydasını yazsaq 3P vurulsun 3, hər qüvvəni öz qolla vurduq, bərabərdir P vurulsun 1 üstə gəl x vurulsun 2p 2p şəklidir. Burdan 9p bərabərdir p üstdəcə 2px-ə. Burdan 8p bərabərdir 2px. x də bərabərdir 4. Deməli sağ tərəfə 4 dama saymalıyıq. 1 2 3 və 4 bu da gəlir düşür n nöqtəsinə. 2p-ni n-dan az salsaq tarazlıq olar yoxlaya bilərsiz. Solda 3 * 3p-yə vurduq. Bu elədir 9p, sol tərəftəki moment. Sağ tərəfdə isə 2 * 4-ə vurduq. 8p + g p, bu da 9p-dir. Yəni tarazlıq üçün soldakı moment moment sağdakı momentə bərabər olmalıdır. Bir də ağırlıq mərkəzi tam orta olduğuna görə çəki hər zaman tam ortasından tətbiq olunur. 10-cu sual. Düz xətlər üzrə gedən avtomobil yolun AB hissəsini 20 ilə BS sistemisə nisbətən onla tərkiz etmişdir. Avtomobilin acə yolunda orta sürətin hesablayın. Ümumiyyətcə burada orta sürətin düsturunu yazsam V orta bərabərdir S ümumi, yəni ümumi yol bölünsün T ümumi idi. İki hissədən ibarət olduğuna görə bunu yazıram L1 / L2 T1 / T2. Düsturun ardını burada davam eləsəm, bu 10-cu sual olardı. Burdan V orta bərabərdir. L1-in yerinə L El içinin yerine 2 el yazıram. V beraberdi S böl T'den. T beraberdi S böl V'di. Ona göre T1'in yerine el bölünsün 20. Yani el 1 bölü V1. Ve T2'nin yerine ise el 2 el bölünsün. Tümeli 10. Sütü V2 10'du. onu həll eləsək kəçirən sürəti bizə verəcək 3l məxrəcdə isə 20 ilə 10-a ortaq məxrəc elə 20-dir. Yuxarıda l üstə gəl deməli onu 20-yə 20-ni 10-a böldük 2 4l bu şəkildə olacaq 3l vurulsun 20 3l vurulsun 20 yəni böləndə tərsinə dönür bölünsün 5l Ellər ixtisar aparıram. 20-ni 3-ə vurdum. 60. 60-ı 5-ə böldüm. 12 metr bölünsün saniyə. B variantı. Normal orta yol, orta sürətin düsturunu istifadə etdik. Yəni ümumi yolu ümumi zamana böldük. Sadəcə bir fərqlilik var ki, burada ümumi yol 3l-dir və t-nin yerinə yazdım. Burdan qeyd eləyim. S1 bölək V1 heyçinin yerinə s2/v2. Yəni t1 bərabərdir l/20, t2 bərabərdir 2l/10. Çünki l-i 20 ilə, 2l isə 10 ilə hərəkət edir. Və sonra uyğun riyazi hesablamalardan sonra orta sürəti hesabladıq. 11-ci sual. Əvəzləyici 36 N olan qüvvənin təsirilə cisim sürətini 6 saniyədə 2-dən 10-a qədər artırmışdır. Kütlərini hesablayın. Əvvəlcə biz Newtonun 2-ci qanununu yazsaq, F əvəzləyici bərabərdir MA-dır. Yəni M-i kütlərini tapmaq üçün F əvəzləyici bölünsün A-nı bilməliyik. Əvəzləyici qüvvə bilinir, A-nı isə tapanda A bərabərdir V-çıxılsın V0 bölünsün T, yəni sürət dəyişməsi bölünsün zamandır. 10-çıxılsın 2 bölünsün 6. Bu da verir 8 bölünsün 6. Yəni təcil 8 bölünsün 6-dır. Gətirib düsturda yerinə qoysaq, f əvəzleyicinin yerinə 36 bölünsün 8/6 böləndə tərsə dönür, yəni 36 vurulsun 8 darolsun 6 bölünsün 8. İxtisarlara aparsaq, öncə 2-yə ixtisara aparıram, burada qalır 4, burada qalır 2 və 36-nı da 4-ə böləndə qalır 9. 2 dəfə 9-um 18. A variantı Burda hesablamada bir səhv eləmişəm. Sonluqda ixtisardan sonra 6-nı 2-yə böləndə 3. Və 3 dəfə 9-um 27. Yəni kütlə 27 kq-a bərabərdir. F bərabərdir ma-nı hesablamaq olar. Burdan, yəni əvəzləyici bərabərdir ma-dan 27 vurulsun 6 da 8. 3-ə ixtisar aparanda burda qalı 9 burada qalır. 2 və 8 də 2-yə bölündü. 4, 4 də 9-um 36. Sualı həll edərkən birinci m = f/a-nı yazdıq və a olmadığına görə a-nı tapdıq. Deməli v - v0 / t-dən. Təcil 6.8 36-nı da 6.8-ə 36 böləndə cavab oldu 27 kq. 12 Təziiq konuş şəkilli 5 cisim şəkil 1-də göstərilən vəziyyətdən tərsinə çevrilərkən şəkil 2-də göstərilən vəziyyətə gətirilir. Bu zaman cismin səthə göstərilən təzyiq və onun dayanıqlığı üçün verilmiş ifadələrdən hansı doğrudur? Cismin 5 cisimin göstərir təzyiqin düsturu P = F/S-dir. 1-dən 2-yə keçərkən sahə artıb, sahə artdığına görə təzyiq azalır. Yəni təzyiq azalar, dayanıqlıq isə ağırlıq mərkəzi yerə yaxınlaşdıqca artır. Burada ağır hissə yerə yaxınlaşdığına görə ağırlıq mərkəzi yerə yaxınlaşıb, yəni dayanıqlıq artır. Və ya ota da ki dayaq sahəsinin artıb. sahəsi artır. Bilirik ki, tarazlığın daha dayanıqlı olması üçün iki şərt ödənməlidir. 1. ağırlıq mərkəzi yerə yaxın olmalıdır. Bir də dayaq sahəsi böyük. Burada oturacağın sahəsi artdığına görə dayanıqlıq artar, amma təziq azalır. 2 və 3 D variantı. 13-cü sual. Yenə fərqli və maraqlı suallardan biridir. KLM cisimləri eyni maye də tarazlıq vəziyyətinə göstərilmişdir, bölgülər bərabərdir. Cisimlərin kütlələrini müqayis edin. Cisimlər üçü də üzldüyünə görə cisimlərə təsir edən arximed qüvvəsi ağırlıq qüvvəsinə bərabərdir. Yəni yaza bilərik ki, F arximed bərabərdir F ağırlığa. Birincinin arximedini tapanda, yəni burada K üçün yazsaq, mK vurulsun j = romayi vpa ta, yəni 2, çünki bunun 2v çıbatı -si vurulsun j-dir. j-ləri ixtisara aparsam burdan mk = 2 romayi vurulsun burdan bu şəkildə yazanda biraz 2 yazmıraq, 2v yazaq batan hissəni. 2V vurulsun J də C-lərcədən sonra 2 Romayev vurulsun V. Sonra eyni düsturu L üçün yazsaq, burdan mL vurulsun J bərabərdir. Artıq L-də batan hissə 1V-dir. Ona görə Romayev vurulsun V vurulsun J. Bunları ixtisar edəndə mL bərabərdir Romayev vurulsun V-dir. M üçün baxanda isə artıq MMJ bərabərdir Roma yə vurulsun 3 və vurulsun J-yə J-lərci dən də buradan M bərabərdir 3 Roma yə vurax V. Diqqət eləsəz K-da 2 idi, M-də 3'dür, L-də isə 1'dir. Yəni ML kiçikdir MK-dan, o da kiçikdir MM-dən kütləsi ən böyük olan m, ən kiçik olansa ldir. Bunu tapmağın başqa bir üsulu da var. Burada cismin mayə batan hissəsinə görə sıxlıqları müqayisə edə bilərik, sonra kütləni hesablayırıq. Çünki üçünün də həcmi 3V-dir. Batan hissə roC simvolə, ro mayədir. Məsələn, birinci üçün k üçün, yəni rok bərabərdir 1/3 ro, 3/2 ro mayədir. 3/2-si batır. ro l üçün 1/3 Roma edib. 1/3-ü batıb, çünki ROM üçün isə artıq 3/3 üç Roma edir. Yəni Roma ediyə bərabərdir. Sıxlıqları müqayisə edəndə də görürük ki, həcm eynidir. Sıxlığı müqayisə edəndə ROM M-in sıxlığı böyükdür, RO K-dan, o da böyükdür RO L-dən. Həcmələr eyni olduğu ona görə sıxlığı böyük olan, yəni M-in kütləsi də böyükdür. Sıxlığı kiçik olan L-in kütləsi də kiçikdir. 14-cü sual. Oturacağın sahəsi 100 kvadrat santimetr olan 15 kiloqram kütləli yük və bloklardan ibarət sistem verilmişdir. Bir pin sərbəst üzünə tətbiq olunan qüvvə 40 N olarsa, cismin səthə göstərdiyi təzyqi hesablayın. Sürtü, sürtünmə və blokun kütləsi nəzərə alınmır. Blokların kütləsi nəzərə alınmır. Öncə başlanğıcdan bu sahəni də çevirmə eləyək. Yəni 100 kvadrat santimetrdir. Bunu kvadrat metrə bölə çevirəndə 10000-ə böləcəyin, bu da verir. Deməli 0 tam 1/100 kvadrat metr. Çevirməni edək. İndi artıq polispas sistemini həll etməyə başlayaq. Burada 40 N-dursa, iplər rəng keçsək, bura da 40 N-dur, eyni ilə bu tərəfdə 40 N-dur. Çünki bu tərpənmaz blokdur. Qüvvələr eynidir. Burada isə tərpənən blok olduğuna görə 2 dənə qüvvə var. Və cismi yuxarı qalxana artana baxanda 80 N qüvvə cismi yuxarıdadır. Yəni cismi buradan təsəvvür eləsaz, cismin üzərindən 80 N-la yuxarı dartırıq. Cismin öz kütləsi isə 15 kq olduğuna görə buradan MJ ilə aşağı dartan qüvvəyə baxırıq. MJ, yəni 150 N-sı aşağı sıxır. Beləcə cismin dayağa göstərdiyi təzyiq qüvvəsini tapanda F təzyiq bərabərdir MJ çıxılsın 80. Yəni 150 - 80 = 70 N. 70 N sıfır cismi dayaq açan qüvvədir. 150 N öz ağırlıq qüvvəsi vardı, amma üstündən də 80 ilə dartdığımıza görə 70 qaldı. Və təzyiqin düsturunu yazsaq P = F / S-dir. Kəmetləri yerinə qoysaq F təzyiq bölünsün S, yəni 70 / 0.1 Sürtünmə qərci 100-ə vursaq cavab olur 7000 N, yəni 7 kN. Əsas məsələ bir şey yadınızda qalsın ki, burada bir polspas məsələsində 2 ip olduğuna görə hərəsinə 40 N bölündük, yəni 40 burdadırsa 40 burda, burada da 40dır, ümumisi 80 N olur. Çünki eyni ipdə gərilmələr həmişə eyni olmalıdır. Və ikinci bir şey də Cism in üzərindən dartanda təzyiq qüvvəsi azalır, üzərindən sıxanda isə artır. Burada üzərindən dartıldığına görə təzyiq qüvvəsini tapanda mj - 2f, yəni mj - 80 yazdıq. 15. Yenə maraqlı suallardan biridir. Eyni kütləli metal kürələr saplardan asılaraq maye tam batırılmışdır. Hansı halda gərilmə qüvvəsi daha böyükdür? Birincisi, bu halda olduqda biz gərilmə qüvvəsini belə tapırıq: T = MJ, yəni ağırlıq çıxılsın Arximed. Eyni kütləli olduğuna görə m1 = m2 = m3 şərtini qeyd edək, amma Arximedin düsturunu yazsaq, F Arximed = rho Ay V cisim g. Tam batdığına görə belə yaza bilərik. Yəni hansının Arximedi az olsa, onun gərilməsi çox olacaq. Çünki Buradan diqqət edirsinizsə, həcmləri müqayisə etsəm, şəkildən də görünür ki, V1 > V2-dən, o da > V3-dən. Eyni qaydada F arximet 1 > F arximet 2-dən, o da > F arximet 3-dən. 3-ün də aşağıya doğru MJ qüvvəsi çəkir. Ona görə T1-i yazsaq, T1 = MJ - F arximet 1, T2 = MJ - F Arximed 2 T3 bərabərdir MJ çıxılsın F Arximed 3 3-cüdə çıxılan kiçik olduğuna görə, yəni Arximed qüvvəsi az olduğuna görə gərilmə daha çoxdur. C variantıdır. Birincisə gərilməsi ən azdır, çünki Arximed çox olduğuna görə azalır. Bu tip sualların bəzən həcmli versiyaları verilir. Məsələn, deyək ki, bu 3V verir, bunu 2V verir, bunu da V verir. Belə olanda əgər V-yə təsir edən arqimet 10 N-dusa, bura 20 N-dur, bura 30 N-dur. Onda biz təbiri tapanda yazırıq MJ - 30, təcilini tapanda MJ - 20, T3-ü tapanda isə MJ - 10-dur. Diqqət edirsinizsə, hər birində azalan MJ-dir. Hansında çıxılan kiçikdirsə Orda gərilmə daha çoxdur. Yəni 3-ün gərilməsi daha böyükdür. 16. Yaylara asılmış 2-3 şəkildə iki kimi tarazlıqdadır. Yükləri birləşdirən sap kəsildikdə tarazlıq vəziyyətində yayın uzanması və onun sərtliyi necə dəyişəcək? Başlanğıcda sərtliyin düsturunu yazıram. k = s-nin bölünsün l0. Yəni k bu kəmiyyətlərdən asılıdır. Sərtlik nə yaydan asılmış üçün kütləsindən nə qıvətdən, nə də mütləq uzanmadan aslı deyil. Ona görə ipi kəssəz də, yəni əlavə yük aszas da sərtlik dəyişməz. Bu ikisi gedir, cavab ya C ya da D variantıdır. Gələk yayın uzanmasıdır. Uzanmanı tapanda delta L bərabərdir F bölünsün K-dir. Bu da bərabərdir MJ bölünsün K-dir. Yəni kütlədən düz aslıdır. Başlanğıcda olan kütləyə baxırıq. Başlanğıcda MA müstəğəl MB idi. Yəni 3+1 = 4 kq. İpi kəsəndən sonra sadəcə m qaldı. Bu da bərabərdir 1 kq. Yəni yaza bilərik ki x1/x2 = m1/m2. Bu da verir 4. Kütlə 4-dən 1-ə gəlib. Kütlə 4 dəfə azaldığına görə yayın uzanması da 4 dəfə azalır. Çünki uzanmanın düsturünə baxırıq, kütlədən düz asılıdır sərtlik dəyişməz çünki sərtlik yaydan asılmış üçün kütləsilə asılı deyil amma kütlə 4 dəfə azaldığına görə, yəni 4 kq-dan 1 kq-a gəldiyinə görə mütləq uzanma da 4 dəfə azalır. 17. Suda üzən bir cismin həcminin 5/2 hissəsi suya batmışdırsa, cismin sıxlığı nəyə bərabərdir? Belə sualları həll etmək üçün batan hissənin düsturunu yazırıq. ro cisim bölək ro maye bərabərdir. Burada ro cismi yerində saxlayıram. Su dediyinə görə suyun sıxlığı 1000-dir, bərabərdir 5/2. İfadədən ro cismi tapsaq, ro cisim bərabərdir 2 vurulsun 1000 bölünsün 5. Cavab olur 400 kq bölünsün metr kubu. 18-ci sual. Cismim sürətini 6 dəfə artırdıqda onun kinetik enerjisi 700 dəfə artmışdı. Kinetikin başlanğıc kinetik enerjisini hesablayın. Yenə əhəmiyyətli bir sualdır. Burdan biz əgər kinetik enerjini tapsaq, kinetik enerjinin düsturu ye kinetik bərabərdi m v kvadratı bölünsün 2-dir. Yəni sürətdən kvadratik aslıdır. Sürət 6 dəfə artdığına görə v2 bərabərdir 6 v1-ə. Yəni sürət 6 dəfə artanda kinetik 36 dəfə artar. Ya da bunu belə yaza bilərik y2 bölünsün y1 bu kinetik tənlikdən gəlir söhbət bərabərdir v2 bölək v1-in kvadratına <coughs> v2 6v1 olduğuna görə 6-nın kvadratı verir 36 yəni alırıq ki y2 bərabərdir 36 y1-ə kinetik 700 artdığına görə bunu əlavə olaraq belə qeyd edə bilərik ki y2 bərabərdir y1 üstəgəl 700 iki düsturu beraberleştirsek buradan 36 y1 beraberdi y1 üstecel 700 buradan 35 y1 beraberdi 700'e ve y1 beraberdi 700 bölünsün 35 cevap 20 çoğul 20 çoğul B variantı Deməli, belə həll etdik bunu. 18-ci sualı. Öncə kinetik enerjinin düsturunu yazdıq. Ye kinetik bərabərdir mv kvadrat bölü 2. Ki, yəni kinetik sürətdən kvadratikaslıdır. Yəni sürəti 6 dəfə artıranda kinetik 36 dəfə artdı. Ona görə ye2 bərabərdir 36 ye1-ə. Digər tərəfdən şərtdə deyir ki, 700 artıb. Ona görə ye2 bərabərdir ye1 + 700. İkisini bərabərləşdirdik. Yəni ye1 + 700-ü bərabər elədik. 36 E1-ə. Burdan aldıq ki, E1 = 23 ola. 19. Aşağığa doğru hərəkət edən lift sürəti 3 saniyədə 8-dən 2-yə qədər azalmışdır. Yəni lift aşağı düşür. Vs aşağıdır. Amma sürət azaldığına görə biz bunun təcilini yuxarı götürürük, yəni yavaşlayandır və təcili tapanda a bərabərdi lap belə tapa bilərik v - v0 / t yəni 2 - 8 / 3 buzdada mənfi 6 / 3 - 2 aşağı olanda çəkini mj üstəgəl a ilə yazırıq mj çıxılcına ilə yazırıq mənfi olduğuna görə üstəcə olacaq mj üstəgəl a kütlərini yerinə yazsaq 4 vurulsun 10 üslü J 10-dur. 2 4-ü 12-yə vururuq. Cavab 48 N. Bu mənfi işarənin ocağı dedim ki, siz ola bilər ki, məktəbdə bunu keçməmisiniz, amma belə bir şey var. Əgər cisim aşağı yavaş-yavaş hərəkət edirsə, yəni təcil yuxarı yönəlibsə, elə çəkini m J üslü J-ni tapa bilərik. Çünki burada əhəmiyyətli olan hərəkət istiqaməti yox, təcilin istiqamətidir. Təcil aşağı olanda mj/a, daha doğrusu təcil aşağı olanda mj - a, a, yuxarı olanda isə mj/a ilə yazırıq. 19-da da, da təcil yuxarıdır, çünki lift aşağı düşür amma yavaşlayır. Yavaşmağı üçün təcil hərəkətin əksinədir. Ona görə də çəki mj/a düsturu ilə tapılır. 20-ci sual. Çiq diaqramlı kütləli cisim 20 metr/s başlanğıc sürətlə şaqul yuxarı atılmışdır. Yerdən hansı hündürlükdə cismin kinetik enerjisi potensial enerjisi ilə bərabər olar? Müqavimət nəzərə alınmır. Birinci biz burada tam enerjini tapsaq, E tam bərabərdir m v0-nın kvadratı bölünsü 2-dir. Yəni başlanğıcdakı kinetik enerji tam enerji bərabərdir. Kəmetləri yerinə qoyuruq. 2 vurulsun v0 20-dir. 20-nin kvadratı 400 bölünsün 2 cavab 400 C ol. 400 C ol tam enerjisi var. Digər tərəfdən ytamın düsturunu bilirik ki, ytam bərabərdir kinetik + epotensialdır. Suala diqqət etsək, deyir hansı hündürlükdə kinetik enerji potensiala bərabərdir. Yəni kinetik bərabərdir epotensial götürsək, burada əvəzlayanda kinetikin yerinə epotensial ye qoysaq olur 2 epotensial. Yəni biz bu ifadəni aldıq. ytam bərabərdir 2 epotensiala. Bunu necə aldım? Kinetikin də yerinə potensial qoydum. Tamın yerinə 400 yazıram. 400 bərabərdir yuxarıda tapmışam 2 mjh. Burdan h-ni tapsaq 400 bölünsün 2j 2mj daha doğrusu. Yəni 2 vurulsun, kütləsi 2 kq, j-də 10. Burdan 400 bölünsün 40 tab olur 10 metr. 10 metr hündürlükdə kinetik enerji potensial enerjiyə bərabərdir. Tam enerjini tapmaq üçün öncə başlanğıcdakı kinetik enerjini tapdıq. Çünki başlanğıcda yerdən atlanda yalnız kinetik var, bu da tam enerjidir. Sonra tam enerjinin düsturu kinetik + potensialdı. Kinetikin də yerinə ye potensial yazdık çünki şərt belədir. Ona görə aldığımız tam bərabərdir 2 potensial. Burdan da 400 = 2mjh h-ı tapanda 400/40 = 10. 11-ci sual. Eyni nöqtədən, eyni istiqamətdə hərəkətə başlayan cismin sürət qrafikləri, sürət-zaman qrafikləri şəkildəki kimidir. Mən qrafiki növbəti vərəqlərdə göstərəcəm burdan. Biraz kiçildim, tam görünsün. Aha. Qrafik burdadır. Və sual belədir. Hərçə də başlayandan 5 saniyə sonra K və L cisimləri arasındakı məsafəni hesablayın. Sürət qrafikin burda özüm çəkirəm. 21-in həllini burada yazaram. B-nin D-dən asılıdır. Bu 21-ci sual. Eyni nöqtədən eyni istiqamətlə çıxda başlayan K və L cisimlərinin sürət-zaman qrafiki şəklində kəcitmidir? Hərəkət başladığıdan 5 saniyə sonra K və L cisimləri arasındakı məsafəni hesablayın. Eyni istiqamətdə getdiyinə görə, bunlar arasındakı məsafəni tapanda çox gedəndən, yəni burdan K-nın sürəti çox olduğuna görə SK - SL-i tapmalıyıq. Və bilirsiniz ki, V-nin t-dən asılıq qrafikində fiqurun sahəsi ilə yolu tapırıq. Elin cettiği yol tapanda SL el beraberdi. Buradan zamanı götürsek 5 saniyedir. Öyle 5 saniyede verili bu 5'ti. Yani 10 vurulsun 5 bölünsün 2 50'nin içe böldüğü 25 metre. K'nın cettiği yol tapanda SK beraberdi. 20 vurulsun 5 bölünsün 2 bu ise verir 50 metre. Ve 50 çıkılsın 25 beraberdi 25 Mətnə. Ümiyyətcə sizə sürətin zamanla asılıq qrafiki verilibsə, mütləq şəkildə fiqurun sahəsi ilə yol hesablayın. <coughs> B variantıdır. Sonra 23-cü sual. 23-cü sualda gücü 2 kilowatt olan qaba, qaldırıcı qranın kütləsi e, 100 kq olan yükü sabit 1 metr/sürətlə qalqılı istiqamətdə qaldırır. Qaldırıcı mexanizmin faydalı şəmsalını hesablayın. Bu sualı yazmaq üçün burada faydalı şəmsalın düsturunu yazmalıyıq. Faydalı şəmsalın düsturu eta bərabərdir m j h, yəni bu faydalı işdir. bölünsün n vurulsun t. Ve h bölünsün t'ni v ile növazlasak. Buradan yazıram. h bölünsün t beraber v'ye. Yani yol böyle yer değişme böyle zamandır. Onda olur mgv bölünsün n ve vurulsun 100 faiz var. Çemetleri yerine yazıram. Kütlesi 100 kilogram. 100 vurulsun 10 vurulsun 1. Bölünsün 2000. Yani 2 kilonuyton. Vurulsun 100. 3 vur aparanda 100 bölünsün 2 cavab 50%. Faiz. B variantı. Normalda faydalılıq hesablama düsturu A faydalı bölünsün A tamdır vurulsun 100%, faiz. faydalı işin yerinə MJH, tam işin yerinə isə güc vurulsun zaman yazırıq. Daha maraqlı suallardan biri 23-cü sual. Başlanğıcda A qabında su sütununun hündürlüyü, deməli, su sütununun hündürlüyü 6h-dir. Deməli, yəni, burada verilib. B və C qabları isə boşdur. B və C qabları nazik S borusu ilə birləşdirilmişdir. Qarqanı astıqdan sonra qrandan və S borusundan su axır. Axıb tamamilə dayandıqda C qabındakı su məyus sütununun hündürlüyü neçə h olar? Bölcülər bərabərdir. Birincisi biz K qabındakı krana baxırıq. K qabında kranan yuxarıda olan hissə bu hissədir. Yəni rəngli hissə budur. K-dan digər qablara yalnız bu hissə töküləcək. Bu 2 h iştirak edəmir. Və B qabında da S hündürlüğünə qədər məsafə 2-dir. Yəni həcm olaraq baxanda burdan 4 h vurulsun S-dir. Burada 2h * s-dir. Deməli, ikisi burada qalırsa, ikisi də digər qaba töküləcək. Ona görə C qabında mayenin hündürlüyü olar 2h. Bunu həcmin saxlanma qanununa görə həll edə bilərik. Lap istəsəz damaları saymaqla baxa bilərik. Ümumi B qabında, yəni al qabında tökülənlərə baxsaq 1 2 3 4 1 2 3 4, yəni 16 dama töküləcək. Bu 16 damadan 2 * 4-dür. 8-i burada qalır. 2 * 4-ü 8-i də burada bə 8 dənə də 2 h deməkdir. Niyə belə davam elədik? Çünki qabında K qabında K-dan aşağıda olanlar, qranndan aşağıda olanlar tökülə bilməz. Yalnız rəngli hissə töküləcək. B qabında da bura 2 damla dolandan sonra artıq S-dən aşağı hissə doldu sonra S borusundan töküləcək C qabına. Yəni 4-ün ikisi B-də qalır, ikisi də C-yə tökülür. C qabında mayenin hündürlüyü 2 h-a bərabərdir. 24-cü sual. Şəkildə verilmiş, uzunluğu 10 metr və hündürlüyü 2 metr olan mail müstəvidə, burada verilənləri üzərinə qeyd edeyim. Uzunluğu 10 metr, hündürlüyü 2 metr olan mail müstəvi üzərində kütləsi 10 kq olan cisim 30 N qüvvə ilə tətbiq edilir. Cismin mail müstəvi arasındakı sürtünmə qüvvəsini hesablayın. Deməli 30 N qüvvə tətbiq edilir və kütləsi 10 kq-dır. Mhm. Sürtünmə qüvvəsini tapmalıyıq. Bu tip suallarda burada qüvvan tətbiqi ilə bərabər sürətlə qaldırılır ifadəçisi deyir ki, aha, sabit sürətlə yuxarı qaldırılır. Yəni biz artı qüvvəsini tapsaq, buradan sürtünmə qüvvəsini də hesablamış olarız. bu ismi aşağıya doğru çəkən ağırlıq qüvvəsinin paralel toplanandır. Ağırlıq qüvvəsinin paralel toplananını tapanda bunu yazırıq m j vurulsun. Deməli h bölünsün l. Yazılıqda da mail müstəvi deyirdik ki, l bölək h dəfə qazanç verir. Yəni qüvvəni l bölək h dəfə azaldır. Ona görə m j h bölək l oldu. Və kəmiyyəti yerinə qoysaq, kütləsi 10 kq-dır. 100 vurulsun 10 kilogramdı Bu verir 100 vurulsun. H'ın yerine 2, elin yerine 10 yazsak. Yani 100 bölünsün 5 cevap olur 20 Newton. Bu cismi aşağıya doğru ağırlığın paralel toplananı 20 Newton'dardır. Beraber süretle dağıtıldığı için burada bir F sürtünme de var. Böyle yazabiliriz. F sürtünme üstte gel 20 beraberdi F'e. və burdan f sürtünməni tapanda f sürtünmə bərabərdir f çıxılsın 20 bu da bərabərdir 30 - 20 10 N. Əslində siz aşağı sinif olduğunuz üçün, yəni 7-lər üçün olduğu üçün belə izah elədim. Amma burada 11-lər, əgər abituriyentlər bu videoya baxırsa, burdan f paralel bərabərdir mg sinüs alfadır. Yəni ağırlığın paralel toplananıdır. MJ 100 sinüs alfa yerinə sinüs alfa bərabərdir h bölə Ldir. Yəni qarşı katet bölünsün hipotenuzdur. 100 * 2 bölə 10 bu da verir deməli 20 N. Bərabər sürətli olması üçün aşağı çəkən yuxarı çəkənə bərabər olmalıdı. Ona görə F sürtünmə 3/20 bərabərdir F, yəni 30. Burdan da F sürtünmə bərabərdir 10 N və son sual qaldırıcı mexanizm <coughs> qaldırıcı mexanizm kiçik porşenin sahəsi kiçik porşenin sahəsi 10 kvadrat santimetr, böyük porşenin sahəsi 400 kvadrat santimetrdir. 440 kq kütləli avtomobili qaldırmaq üçün kiçik porşenə minimum nə qədər qüvvə tətbiq etmək lazımdır? Bilirik ki, burada Pascal qanununa görə burdakı təzyiq burdakı təzyiqə bərabər olmalıdır. Yəni yazırıq P1 = P2. P1-in yerinə F1/S1 = F2/S2-yəm. F1-in yerinə MJ yazsaq onda olur ifadə MJ/S1 = F2/S2-yəm. Kəmetləri yerinə qoyaq. Kütləsi 800-dür. MJ bizə 8000 verir. 8000/S1, yəni 400 bərabərdir. F2 bölünsün S2, yəni 10. F1 S1 buranı götürdüm. F2 S2 də buranı. Və burdan 20 belə ixtisara aparırıq. 4 F2 = 800-ə F2 = 400 400 200 N. Ya da bunu belə tapa bilərsiniz. Deməli, burada hidravlik maşının qazancını bilirik ki, böyük sahənin kiçik sahəyə nisbəti dəfə qazanc verir. Yəni 400 bölük 10 40 dəfə qazanc verir. 40 dəfə qazanc verilsə F bərabərdir MJ bölünsün 40 yaza bilərik. Yəni 8000 bölünsün 40 800 4-ə böləndə cavab olur 200. Belə də hesablaya bilərdiniz. Beləcə 25 sualın hər birini izah elədim hər birinizə bu yarım finala keçənlərə də finalda uğurlar arzu edirəm. Sağ olun. Növbəti videolarda görüşənə qədər. Həmçinin də kanalın izləməsində qalın çünki kanalda həm məktəb kitablarından testlər paylaşılır, həm də ümumi fizika kursuna hətdən ən son sınaqlar və test izahları paylaşılır. Dərs izahları da həmçinin. Hər birinizə uğurlar. Növbəti videolarda görüşənə qədər.